Elhamdülillah və salatu və səlamu alə Rasulillah. Əşhədu ən la ilahə illallah vəhdəhu la şərikə ləh və əşhədu ənə Muhammədən abduhu və rasuluhu əmmə bəd. Yəni o məsələ dua mövzusunda keçdi. Onu da İbn-i Qeym rəhiməullah gətirir ki, Allah Teala bəzən qula olan sevgisindən qulun duasını qəbul eləmir. Ki, əgər qəbul olunsa, o işdə onun bədbəxtçiliyi həlakə ola bilər və ona görə qəbul eləmir. Amma qul isə onu başa düşmür və ona görə başlayır ki, danışmağa, niyə filan kəsə oldu, filan kəsə oldu, filan kəsə verdi, mənə vermədi. Yəni, ona görə deyilir ki, yəni ağıllı insan özünü qınayır. Özünü qınayır ki, əgər qəbul olunmursa dualar, yəni səbəbi özündə axtarır. Və həmçinin düzgün səbəblərdən tutduqdan sonra, yəni qəbul olunmursa, alınmursa yenə yəni o işdə xeyir olduğunu görür. Yəni budur, yəni düzgün mövqe. Yəni əhl-i sünnə vəl cəma yəni elə o mövqedədir ki, insan xeyirli gördüyü tərəfə dua etdikdən sonra, məsləhət, məşvərətdən sonra addımlar atır və sonra alınmadısa və bilir ki, xeyir oradadır. Yəni xeyir Allahın bölgüsündədir. Xeyir Allahın təqdirindədir. Ona görə qul olaraq, yəni qul kimdir? Qul o insandır ki, hər bir halda öz üzərinə düşən vəzifəni yerinə yetirən kimsədir. Çətinlikdə, asanlıqda, nemət içərisində olanda və həmçinin müsibətdə və Allahın bölgüsünə, təqdirinə razı qalan kimsədir. Və kim Allahın bölgüsünə, təqdirinə razı qalır, o insan həqiqətən huzur içərisində xoşbəxt yaşayan bir insan olur. Allah Teala buyurur ki, وَمَنْ يُؤْمِنْ بِاللَّهِ يَحْدِ قَلْبَهِ Allah Teala, kim Allaha iman gətirərsə, Allah Teala onun qəlbini hidayət edər. Əl-Qamə rəhiməullah deyir ki, bu o insandır ki, başına müsibət gəldiyi zaman müsibətin Allah Teala tərəfindən olduğunu bilər və Allahın bölgüsünə razı qalar, təslim olar və Allah Teala onun qəlbini hidayət edər, yəni qəlbinə huzur, sevinc və rahatlıq yerləşdirər. Bax, qul budur və etiraz edən deyil. Yəni, kim etiraz edirsə baş verən hadisələrdə, yəni o insan qulluqdan kənara çıxmış sayılır. Və ona görə deyilir ki, müsibət halında insanların halı dörddür. Elə insan var, müsibət zamanı İşləri gətirməyəndə və yaxud elə duası qəbul olmayanda özündən çıxır. Vahşivən qoparır, qəzəblənir. Yəni, bu insan artıq itirir. Bu insan uduzanlardan, xüsrana düşənlərdən olur. Və ikinci qisim insanlar vardır ki, onlar səbr edir, səbr edənlərdir. Yəni, səbr edən insan, müsibətdə səbr edən, yəni, artıq vacib olanı yerinə yetirmiş sayılır. Vacib olanı. Və bundan sonra, bundan da üstün bir dərəcə var, razılıq dərəcəsidir. Yəni, səhəm səbr edir, üstəlik Allahın bölgüsünə razı qalır. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, اِنَّ اللّٰهَ اِذَا اَحَبَّ قَوْمًا اِبْتَلَاهُمْ Allah-u Teala bir qövmü sevərsə, onları imtihana çəkər. فَمَنْ رَضِيَ فَلَهُ الرِّضَى
Kim o müsibətdə razı qalarsa, ona Allahın razılığı vardır. Və mən səxitə fələhu suxt və kim qəzəblənərsə, ona Allahın qəzəbi vardır. Yəni, bu hallarla insan yoxlanır. Yəni, halların dəyişməsi ilə insanın qulluğu ortaya çıxır. Əgər dəyişməsə, qulluq ortaya çıxmaz. Allah Teala buyurur ki, وَتِلْكَ الْأَيَّامُ نُدَاوِلُهَا بَيْنَ النَّاسِ Yəni, biz bu günləri insanlar arasında növbələşdiririk. Günlər növbələşir. Görürsən, bugün zəngin olan insan sabah kasıblayır. Kasıb olan sabah zəngin olur. Və yaxud da məmur dərəcəsindən düşür, məhkum olur. Məhkum məmur olur. Hallar dəyişir. Xəstə olan sağlam, sağlam xəstə. Yəni, bunlar nəyə görədir? İnsanın yəni, qulluğunun ortaya çıxması üçündür. Yəni, bu insan həqiqi quldur, yoxsa yox? Yəni, işləri yaxşı gətirəndə qulluq verilənlər çox ola bilər. Amma işləri çətinə düşəndə, alınmayanda o qulluğu yerinə yetirənlər isə azdır. Allah Teala buyurur ki, Əleysallahu bikafin abdə. Məgər Allah Teala quluna kifayət deyilmi? Bəli, Allah Teala quluna kifayətdir. Amma kimdir Allahın qulu? Yəni, o insandır ki, hər bir halda qulluq borcunu yerinə yetirir. Nemət gəlir, şükür edir. O neməti, nemət verənin yolunda, razı qaldığı yolda xərcləyir. Müsibət gəlir, səbr edir. Razı qalır və ondan da dördüncü hal o idi ki, şükür edənlərdir. Və ondan da üstün olan, hətta razı qaldıqdan sonra hətta insanın müsibətdə şükür eləməsi. Elə bil ki, şükür, həmd, sıxıntıların aradan qalxmasına səbəbdir. Əgər sənə sıxıntılar üz verdisə, hər tərəfdən səni sıxıntılar bürüdüsə, şükrü çoxalt, həmdi çoxalt. Və onda görəcəksən ki, o sıxıntılar aradan qalxır. Yəni, buna dəlil olan alimlər nəyə gətirir? Qiyamət günü bir gündən ibarətdir. Amma 50 min ilə bərabərdir. Bir gün, amma 50 min ilə bərabərdir. 50 min il insanlar gözləyəcəklər. Günəş yaxınlaşacaq. Kölgələnəcək bir şey yox. Və insanlar günahlarına görə tərin içərisində olacaqlar. Kimisi topuğa qədər, kimisi dizinə qədər, kimisi göbəyinə qədər, kimisini tər yüyənləyəcəkdir. Ağzına qədər tərin içərisində olacaq. Çox dəhşətli bir anlar olacaqdır. Yəni, elə bir halda gözləmək. Hətta dünyanın özündə insan birisini gözlədiyi zaman necə ağır gəlir? 5 dəqiqə gecikəndə görsən ki, ağır gəlir. 5 dəqiqə deyil, 1 saat deyil, 1 gün, 50 min il gözləmə müddəti. Və o günün ağırlığından insanlar qurtarmaq üçün peyğəmbərlərin yanına gələcəklər ki, şəfaət etsinlər. Yəni, Adəm peyğəmbərin yanına gələcəklər və o, başqa peyğəmbərin üzərinə yönləndirəcək, deyəcək, mənlik deyil. Sonra İbrahim peyğəmbərdir, Nuh peyğəmbərdir və axırda Muhammed sallallahu aleyhi və səlləmə gəldiyi zaman deyəcəkdir ki, o mənlikdir. Və deyir ki, mən səcdəyə qapanacağım. Və səcdədədir Allaha təriflər edəcək, həmdlər və hətta bilmədiyim həmdləri Allah-u Teala öyrədəcək və o həmd etdikdən sonra deyiləcəkdir ki, irfa rasək, başını qaldır. Səl tu'ta, istə veriləcək, vəşfə' tuşəffə' və şəfaət et, şəfaətin qabul olunacaqdır.
Demək, buradan dəlil olaraq çıxır ki, o cür, yəni sıxıntının aradan qalxması üçün, o şəfaat nədən ötürü idi? Haqq hesabın çəkilməsi üçün. Yəni, o gözləmə müddətindən sonra artıq insanlar istəyirlər ki, haqq hesab olsun, ondan sonra ya cənnət, ya cəhənnəm. Demək, o qədər sıxıntının qalxma səbəblərindən biri nə oldu? Həmd oldu. Və həmçində dünyada da insanın sıxıntılar bürüdüyü zaman həmdi, yəni şükrü üçün xalqmasıdır. Deməli, qul qulluğunu nə qədər tam şəkildə yerinə yetirərsə, bir o qədər də Allah-u Teala'nın ona olan yardımı çox olur. İbn-i Qayyim Rahimullah buyurur ki, Əleysə Allahu bi kafin abdə, məgər Allah-u Teala quluna kifayət deyilmi? Allah-u Teala'nın quluna olan yardımı qulun qulluğundan asılıdır. Yəni, kim nə qədər qulluğunu doğruldarsa, ibadətini, əməllərini doğru düzgün edərsə, tam şəkildə edərsə, Allah Teala'nın quluna olan yardımı da tam şəkildə olur. Əgər qulluq azalarsa, onda yardım da azalır. Əgər heç qulluq olmazsa, onda yardım da olmur. Ona görə insanlar ümumiyyətlə müxtəlifdir. İnsanlar kimisi Allahı tanıyır, işləri yaxşı gətirəndə çətinlik, müsibət gələn kimi tərk edir və kimisi də əksinə çətinlikdə tanıyır, firavanlıq gələn kimi tərk edir. Yəni, bu vardı Allah-u Teala Quranda xəbər verir, Həcc surəsində buyurur ki, وَمِنَ النَّاسِ مَنْ يَعْبُدُ اللّٰهَ عَلَى حَرْفِ Yəni, insanlardan ellər vardır ki, bir tərəf üzərində, yəni şək üzərində Allaha ibadət edərlər. فَاِنْ أَصَابَهُ خَيْرٌ اِطْمَأَنَّ بِهِ Xeyr üz verdiyi zaman onunla təskinlik, rahatlıq tapır. Yəni, nə vaxt ki, işləri yaxşı gətirir, meyvə bağlar yaxşı meyvə verir və yaxud da heyvanlar yaxşı bala verir, deyir ki, bu din yaxşı dindir ki, işlərim yaxşı gətirir və ibadət edir. وَاِنْ أَصَابَتُهُ فِتْنَةٌ اِنْقَلَبَ عَلَى وَجْهِهِ Amma müsibət gəldiyi zaman üz döndərir. İşləri yaxşı gətirir, yaxşı ibadət, hər şey yerində. Müsibət gəldi, tərk edir. Amma Allah Teala buyurur, xəsirə dünya vəl əxirə, o insan dünyasını və axirətini uduzmuşdur. Zəlikə huvəl xusranul mubin və əsl xusran da elə budur. İnsan həm dünyasını və həmçinində axirətini uduzması. Yəni, bu kim oldu? Firavanlıqda Allaha tanıdı və çətinlik gələn kim tərk edir? Yəni, bu qul sayılmır. Yəni, bu insan həqiqi qul sayılmır. Yəni, belə baxanda insan deyə bilər ki, yaxşı, məgər bütün bu insanlar Allahın qulu deyilmi? Hətta kafirlər də Allahın quludur. Yəni, burada nəzərdə tutulan hansı qulluqdur? İxtiyari, insan könüllü şəkildə, öz ixtiyari ilə qulluğu yerinə yetirənə aid. Yəni, Allah-u Teala'nın yardımı, köməyi o kimsələrə aid. O ki, qaldı qulluq məsələsinə, kafirlər də Allahın quludur. Heç kəs bundan kənara çıxa bilməzlər. Necə ki, Allah-u Teala Məryəm surəsində buyurur, İn kullu mən fissəməvati vəl ardı illə ətir rəhməni abidə. Yəni, göylərdə və yerdə kim varsa, qiyamət günü onlardan hər biri Allahın hüzuruna qul olaraq gələcəklər. Hökümdar olaraq, qul olaraq gələcəklər. Yəni, buna görə, bu məcburi qulluğa görə heç nə düşmür. Amma o mükafatlar insanın ixtiyari qulluğuna görə düşür. Demək, bu insan həqiqi qul sayılmır. Yəni, Allahın dəstəyinə, köməyinə layiq görülən qul sayılmır. Niyə? Çünki çətinlik gələn kimi qulluqdan çıxdı. Elə insanlarda var, tam əksinə, necə ki, Allah-u Teala Yunus surəsində buyurur, وَاِذَا مَسَّلْ اِنْسَانَ ضُرُّ دَعَانَا İnsana bir çətinlik, müsibət üz verdiyi zaman o insan bizi çağırar, dua edər, yalvarar. Necə? Oturduğu halda. Uzandığı halda, ayaq üstə olduğu halda. وَاِذَا مَسَّلْ اِنْسَانَ ضُرُّ دَعَانَ لِجَنْبِهِ اَوْ قَاِدًا اَوْ قَائِمًا Uzandığı halda da yalvarır. Oturduğu halda da yalvarır. Ayaq üstə olduğu halda da yalvarır. Ama sonra فَلَمَّا كَشَفْنَ عَنْهُ ضُرَّهُ مَرَّكَ أَلَّمْ يَدْعُنَا اِلَى ضُرٍ مَسَّهِ Ne vaxt ki biz ondan o çətinliyi, müsibəti qaldırır. Sonra o insan elə hərəkət edir ki, elə bil ki, bizi çağıran, bizə yalvaran o deyildir. كَذَٰلِكَ زُيِّنَ لِلْمُسْرِف۪ينَ مَا كَانُوا يَعْمَلُونَ Və beləcə müsriflərə və günahkarlara etdiyi əməllər gözəl göstərilmişdir. Və görürsən, bu cür hərəkətləri ilə, günahları ilə, o günahlar ona gözəl göstərilir, burada bir şey yoxdur. Deməli, bu insanda qul sayılmır. Baxmayaraq ki, bu insan çətinlikdə Allahı tanıyır, ibadət edir, yalvarır, yaxarır, amma rahatlıq gələn kimi tərk edir. Ona görə əsl qul kimdir? Hər iki halda da
o qulluq borcunu yerinə yetirəndir. Ona görə insan nə qədər bunu yerinə yetirir, doğruldursa, o insan bu dünyanın əsl səadətini, xoşbəxtliyini qazanır və həmçinin o insan üçün yəni axirət mükafatları vardır. Yəni bu qaydalar, yəni ona görədir ki, yəni insanın həyatı mənalı olması üçün, insan xoş yaşaması üçün. Yəni belə baxanda, yəni hər bir insan kimliyindən asılı olmayaraq sual versən, bu dünyada nə istəyirsən, hamı istəyir ki, xoşbəxt olsun. İnsan oxuyur xoşbəxt olmaq üçün, universitetə qəbul olması, görürsən niyyəti nədir, oxusun xoşbəxt olsun. Sonra vəzifəyə işə girməsi xoşbəxt olmaqdan ötürü, evlənir yenə xoşbəxt olmaq üçün. Yəni bunlar ola bilər müəyyən səbəblər, amma ən əsas başlıca səbəb yəni insanın Allaha olan qulluğudur. Yəni insan əmin olsun, yəqin olsun ki, Allaha qul olmadan, yəni Allaha boyun əymədən, İnsan bu dünyanın ən böyük ləzzətlərini əldə etsə də, ən böyük vəzifəsinə nail olsa da, yəni o insan xoşbəxt ola bilməz. Mümkün deyil. Nəyə görə biz bunu arxayın, rahat deyirik? Çünki Allahın vədidir. Allah Teala buyurur ki: "Və men a'rada an zikri fa inna lahu ma'işatan danka." Kim mənim zikrimdən uzaq olarsa, onun güzaranı, yaşayışı sıxıntı içərisində olar. Mənim zikrimdən uzaq olarsa, yaşayışı sıxıntı içər. Yəni, Qurandan uzaqdırsa, Qurandakı əmrləri yerinə yetirmirsə və oradakı qadağalardan çəkinmirsə, o insanın yaşayışı sıxıntı içərisində olur. Vallahi, İbn Kəsir gətirir ki, vallahi o insan istədiyini yesin, dünyada ən bahalı yeməklər yesin, ən bahalı paltarlar geyinsin və qəsirlərdə yaşasın, yəni xoşbəxt ola bilməz. Ona görə qulluq nədir? Yəni, insan bunu anladığı zaman dua edir. Duası qabul olmur. Hə? Yəni, insan o qul, bunu anlayan insan başa düşür ki, necə ki sələflərdən gəlir, əhəbbuhu iləyyə, əhəbbuhu iləy. Deyir, mənə sevimli olan, ona sevimli olandır. Yəni, fikir ver, mən, belə baxanda mən bundan əvvəl istəyirdim o olsun. Amma olmadığı zaman, yəni bunu anlayan insan iki qat sevinir. Niyə? Çünki bundan əvvəlki mənim istəyim idi və o birisi isə Allahın istəyi idi. Fikir verir. Yəni, Allahın seçimi mənə daha sevimlidir. Fikir verir. Əhəbbuhu iləyyə, əhəbbuhu iləy. Yəni, mənə ən sevimli olan Allaha sevimli olandır. Yəni, Allahın seçimi mənim öz seçimimdən daha üstündür. Ona görə, yəni, mömin insan bu cür olur. Yəni, mömin insan ona görə xoşbəxt olur. Peyğəmbər s.ə.v buyurur ki, əcəbəli əmrili mümini. Yəni, mən mömin insanın işinə təəccüblənirəm. Həqiqətən, möminin işi qəribədir. Niyə? İnnə əmrahu ləhu xeyr. Onun hər bir işi onun xeyrinədir. İn əsabətu sarra, şəkərə fəkənə xeyranlə. Nimət verildiyi zaman şükür edir, onun xeyrinədir. Və inə əsabətu darra, sabara fəkənə xeyranlə. Müsibət gəlir, səbr edir, yenə onun xeyrinədir. Fələysə dəlikə illə lil mümin. Bu mömindən başqası üçün ola bilməz. Yəni, hər bir hal, ola bilər o təbii müəyyən insana xoşbəxtlik gətirməyən səbəblər ola bilər. Hansı ki, müştərək səbəblər möminlə qeyri-mömin arasında. Amma hər iki halda bu sevinci tam şəkildə yəni, əldə edən mömindən başqası üçün ola bilməz. Mümkün deyil. Hətta Allah Teala Nisa surəsində buyurur, İn təkunu tə'ləmun, fəinnəhum yə'ləmunə kəmə tə'ləmun, və tərcunə minəllahi mələ yarcun. Yəni, siz o döyüşdə ağrı çəksəniz də, yəni iki tərəfdə müsəlman, qeyri-müsəlman, kafirlər döyüşür, bula qılınc yaraları və ya ox yaraları əldə edir. Yəni, kafir də ağrı çəkir, müsəlman da ağrı çəkir. Allah Teala buyurur, İn təkun tə'ləmun, yəni siz ağrı çəksəniz də, bilin ki, onlar da ağrı çəkir. Amma deyil, sizin üstün yeriniz nədir? Siz onların ummadığını Allahdan umursunuz. Fikir mömin, yəni iman gətirən insan, ahirətə iman gətirən insan bu imanı ilə görürsən ki, ona üz verən o müsibət, o yəqinlə o müsibət yüngülləşir. Yüngülləşir. Belə baxanda nə qədər məsələn olur problemlər, insanlar arasında haqsızlıqlar, zülüm var. Amma görürsən, insan ahirəti fikirləşəndə, yəni bilir ki, orada hər şey bərqərar olacaq. Yəni zərrə qədər bir şey nəzərdən qaça bilməz, görürsən ki, o yüngülləşir. Amma bir də var, insan yəni ahirətə inanmır,
ona bir müsibət üz verəndə görürsən insan necə dəli kimi olur. Xəstəliklərə tutulur. Stres, şəkər, təzyiq. Bunu sakitləşdirəcək bunda bir dərman yoxdur. Amma mömində isə var. Ona görə mömin, yəni ona üz verən hər bir halı yəni düzgün qarşılayır. Və bilir ki, yəni hər bir halda xeyir var. Xeyir Allahın seçimindədir. Düzgün qarşılayır və həm onun günahlarına kəffarə olur və həmçinin dərəcəsinin qalxmasına səbəb olur. Nə qədər bu barədə yəni hədislər var. Hətta bir hədisdə yəni Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, qulun Allah qatında müəyyən bir dərəcəsi olur. Deyir, qul o dərəcəyə etdiyi əməli ilə çatmır. Məsələn, əməli, ibadəti. İbadət edir, əməlləri var. Amma əməllər o dərəcədə deyil ki, onu həmən əzəldən yazılmış dərəcəyə qaldırsın. Deyir, Allah Taaləri müsibət göndərərək o qulu əzəldən yazılmış dərəcəyə qaldırır. Yəni, fikir verin, yəni o deməkdir ki, insan müsibətlərlə, ağrı acılarla, əməllə, ibadətlə çatmadığı dərəcəyə çatır. Və həmçinin mömin bilir ki, Allah Taala Arhamur Rahimindir. Arhamur Rahimindir. Ona görə bu cür düşünməli, bilməlidir. Yəni Allah Taala ən böyük mərhəmət sahibidir. O duası qəbul olunmayanda da bilməlidir ki, orada nə var? Rəhmət var. Və həmçinin hər hansı bir müsibət gəldiyi zaman orada bilməlidir ki, nədir? Rəhmət var. Yəni insan bilməlidir Allah Taala Arhamur Rahimindir. Allah Taala qulunu məhv eləmək üçün müsibət göndərmir. Qulunu həlak etmək üçün müsibət göndərmir. Qulun qulluğunu yoxlamaq üçün, onun səbrini, onun yalvarışını eşitmək üçün göndərir. Amma nə vaxt ki, işlər yaxşı gəlir, kim yalvarır? Yəni, kim dua edir? Ona görə İbn-i Qeym Rahimullah gözəl bir sözü var, deyir ki, Allah Taala nemət verir. Amma neməti insan dəyərləndirmədiyi zaman onda Allah Taala dərman olaraq müsibət göndərir. Hansı ki o zahirən müsibət düşərdə, amma əslində işin həqiqətində nədir? Dərmandır. Ona görə deyir ki, əgər insanın işləri həmişə yaxşı gedərsə, heç bir problem olmazsa həyatında, onda insana təhlükəli xəstəliklər üz verir. İnsanı məhv edən xəstəliklər üz verir. Hansı da onlar? Qəlbin sərtliyi, təkəbbürlük, özündən razılıq və fironluq. Ən dəhşətli xəstəliklər bu qəlbə üz verən xəstəliklərdir. Onu insana elə gəlir ki, artıq fironlaşır. Hər şey özündəndir. Yəni, Allah Taala o müsibəti göndərdiyi zaman o dərman olaraq birinci insanı bu xəstəliklərdən təmizləyir. Hansı ki, bu müsibət gəlməzdən əvvəl insana elə gəlirdi ki, əgər ticarətlə məşğuldursa, yəni hər şey onun öz bacarığına, elminə görədir. Başqası görürsən, onu başı işləmir, onda alınmır ticarət, amma məndə isə alınır, çünki mən bilirəm. Özündən görürdü. Və yaxud kimsə idarəçiliklə məşğuldursa, onun sözü eşidilir, dinlənirsə, yəni ona elə gəlirdi ki, bu onda nəsə var, qeyri-adilik, ona görədir. Amma müəyyən bir sıxıntılar gələndən sonra görürsən, insan nə qədər o ağıllı başını işə salır, beynini sıxır, görür ki, alınmır. Onda artıq başa düşür, öz acizliyini, öz kasıblığını, möhtaclığını anlamağa başlayır. Anladıqdan sonra nə olur? Rəbbinə tərəf üz tutur, yalvarmağa başlayır, yardım istəyir. O yardım istədiyi zaman artıq nə olur? Onda olan fironluq, təkəbbürlük aradan qalxır. Çünki bundan əvvəl təkəbbürlüydü, ya heç özünü Allahın rəhmətinə, yardımına möhtac olduğunu hiss eləmirdi. Amma bundan sonra artıq bilir ki, nə qədər beynini sıxsa da, ağlını işlətsə də, Allahın yardımı olmasa insan heç nədir. Və bu cür Allah Taala yəni qulunu təmizləyir,
və həmçinin ucaldır. Deyir, bu müsibətlərlə birinci təmizləyir xəstəliklərdən. Sonra ucaldır. Ucalması da insan nə elədi? Qulluğu ilədir. Yəni, insanı bu dünyada ucaldan bir şey varsa, o da ibadət, itaət, qulluqdur. Və qulluğu da ortaya qoyan ən bariz əməl olaraq duadır. İnsanın yalvarmasıdır. Rəbbindən istəməsidir. İyyəkə nə'budu və iyyəkə nəstəyin. Yalnız sənə ibadət edir və yalnız səndən yardım istəyirik. İnsan bunu anlaması olduqca mühümdür. İnsan biləndə ki, yəni bütün yəni onun müvəffəq olduğu işlər Allah Teala tərəfindən, Allahın yardımı sayəsindədir. Daima ondan istəyir, yalvarır və hətta müvəffəq olduqdan sonra bilir ki, yenə Allahın yardımı sayəsində bu işlərə müvəffəq oldu. Və ona görə sələflər, keçmiş salih insanlar hər bir işi işdə yardım Allahdan istəyərdilər. Ayaqqabın bağı qırıldığı zaman və həmçinin xəmirin duzunu da Allahdan istəyərdilər. Yəni ki, tam şəkildə təslimiyyət, yəni öz acizliyini izhar eləmək. Amma ona bax, insan bundan uzaq olur, insana təkəbbülü yüz verir. Elə bilir ki, o işlərin hamısı öz hünərinə görədir, öz bacarığına, öz ağlına görədir. Ona görə bu məsələlər olduqca mühümdür. Yəni, insan bunları anlayarsa, başa düşərsə, o duanın qabul olunmamasıdır və digər müsibətlərdir. Yəni, müsibət ümumiyyətlə nədir? Müsibət insanın qəlbini ağrıdan və yaxud bədənini ağrıdan və yaxud hər ikisini birlikdə ağrıdan şey müsibət deyilir. Şərt deyil ki, nəsə dağılsın, uçsun, tufan qopsun, yox. Bir şey ki, sadəcə insanın qəlbini ağrı verirsə, müsibətdir. Müsibətdirsə, o boş yerə getmir. Allah Teala buyurur, وَلَنَبُلْوَنَّكُمْ بِشَيْءٍ مِنَ الْخَوْفِ وَالْجُوعِ وَنَقْصٍ مِنَ الْأَمْوَالِ وَالْأَنْفُسِ وَالثَّمَرَاتِ Siz biraz qorxu, biraz aclıq, malların, canların və meyvələrin azalması ilə imtihana çəkəcək. وَبَشِّرِ الصَّابِرِينَ Səbredənləri müjdələ. Kimdir onlar? اَلَّذ۪ينَ اِذَا أَصَابَتْهُ مُصِيبَةٌ قَالُوا اِنَّ لِلَّهِ O kəslərdir ki, başlarına müsibət gəldiyi zaman deyərlər ki, اِنَّ لِلَّهِ Biz Allahınıq. وَاِنَّ اِلَيْهِ رَاجِعُونَ Və biz ona dönəcəyik. Yəni, biz Allahın mülküyük. Yəni, o görə alimlər gətirir ki, insanın müsibət zamanı, yəni bu sözləri yəni dərk edərək, mənasını dərk edərək deməsi müsibəti yüngülləşdirən ən böyük amillərdən sayılır. اِنَّا لِلَّهِ Yəni, biz Allahınıq, Allahın mülküyük. Və ona da dönəcəyik. Yəni, ona görə insanın bunları anlaması və ahirətə dönəcəyini bilməsi nə qədər müsibət ağır olsa da o müsibəti yüngülləşdirir. وَاِنَّا اِلَيْهِ رَاجِعُونَ Sonra onlar mükafatı gəlir. اُلَٰئِكَ عَلَيْهِمْ صَلَوَاتٌ مِنْ رَبِّهِمْ وَرَحْمَةٌ Onlara Allahın salavatı vardır. O səbredənlərə Allahın salavatı. Allahın salavatı nə deməkdir? Allahın tərifi. Yəni Allah Teala o qullarını, səbredən qullarını mələklər arasında tərifləyir. Onlara Allahın rəhməti vardır. وَاُلَٰئِكَ هُمُ الْمُهْتَدُونَ Və onlardır hidayət üzərində olanlar. Və bu cür, yəni iman, yəni insana hər bir halında o xeyri, o səadəti qazandırır. Amma insan uzaq düşdükcə, vallahi, hər şey olsa da, yəni istədiyi hər şeyi alsa da, istədiyi hər şeyi əl çatsa da, görürsən, o insan həyat deyil. Vallahi, neçə insanlarla yəni, qarşılaşmışam, elə işdilən, oxunanlar başqa və görürsən, kimisi vəzifə sahibidir, kimisi imkanlıdır, bəlkə də binalar tikir, amma görürsən ki, narahatçılıq var, sıxıntılar var qəlbdə. Demək, o boşluq qəlbdə, İbn-i Qayyim Rahimullah buyurur ki, qəlbdə olan boşluğu yəni başqa bir şey doldurmur. Narkotik, siqaret, içkisi, gerayin, herayin, ağı, qarası, heç bir şey doldura bilməz. Onu yalnız insanın Rəbbini tanıması, onunla təklikdə ünsiyyət tapması və ona doğru şəkildə yönəlməsi doldurur, başqa bir şey onu doldurmur. Ona görə bu iman, qulluq insana hər bir halında sevinci, səadəti yəni qazandırır. Və ona görə o alınmayanda da və bilir ki, orada da xeyir var. Ondan sonra insan özündə axtarır ki, özündə olan naqislikləri ola bilsin, yəni günahlarımdan günahlarıma görədir, asiliklərə görədir. Və amma fakt olaraq həmən hala razı qalır. Ona görə biz deyirik, radiyitu billahi rabbən. Mən Allahın Rəbb olmasına razı qaldım. Və bil İslami dinən, İslamın isə din olmasına.
Və bi Muhammedin sallallahu aleyhi ve sellem nebiyyə. Muhammed sallallahu aleyhi ve sellemin nebi peyğəmbər olmasına. Əgər sən deyir, Allahın Rəbb olmasına razı qalmışsansa, deməli onun bölgüsünə, onun təqdirinə də insan razı qalmalı, etiraz etməməlidir. Ya budur yəni mənalar. Olur sözsüz ki, yəni insan zəifləyir və şeytan gəlir, müəyyən vəsvəsələr olur. Amma insan yenə xatırladıqca və görürsən ki, o vəsvəsələri özündən dəf edir, yəni uzaqlaşdırır. Allah Teala hər birimizi xeyrə müvəffəq etsin.